Göyçay rayon polis şöbəsinin əməkdaşları tərəfindən sanitar gigiyena qaydalarının pozulması hallarının qarşısının alınması məqsədi ilə nəzarət profilaktik tədbirlər keçirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan bildirilib ki, görülən tədbirlərlə rayonun Şəkili kəndində məişət tullantılarının qalaqlanması faktı aşkarlanıb. Qeyd olunan ərazinin təmizlənməsi təmin olunub və 8 saylı regional ekologiya və təbii sərvətlər idarəsinin əməkdaşları tərəfindən müvafiq akt tərtib edilib. Həmçinin rayon ərazisində ətraf mühiti çirkləndirən məişət tullantılarını urnalardan kənara atan şəxslər müəyyən olunaraq izah edici söhbətlər aparılıb və barələrində inzibati tənbih tədbirləri görülüb.